Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Xankəndi-Laçın yolunda Rusiya sülh məramlı kontingentinə məxsus növbəti təminat kərvanı keçdi. Bəzi ürək əməliyyatları icbari tibbi sığorta üzrə xidmətlər zərfinə daxil ediləcək. Təfərrüatlar İTV Xəbərdə. 200 avtomobil toqquşdu. Qatı duman Çində dəhşətli qəzaya səbəb oldu. 100 illiyin çovğunu bayram planlarını pozdu. Amerika Birləşmiş Ştatlarında 60-dan çox insan həyatını itirdi. Bir gündə 5000 uçuş ləğv edildi. İndi isə daha ətraflı. Rəşad Fayıloğlu İsmayılov Azərbaycanın Qətərdəki fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Mahir Məmmədoğlu Əliyev isə Azərbaycanın Qətərdə fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Bununla başqa Azərbaycanın Niderland Krallığında fövqəladə və səlahiyyətli səfiri Rəhman Sahiboğlu Mustafayev iqamətgahı Haqa şəhərində olmaqla eyni zamanda Azərbaycanın kimyəvi silahların qadağan olunması üzrə təşkilatda daimi nümayəndəsi təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Prezident İlham Əliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Bakının Xətai rayonunda yerləşən 5 saylı dost mərkəzinin açılışında iştirak edib. Bildirilib ki, Bakı şəhəri Xətai rayonu Mehdi Mehdizadə küçəsi 31 ünvanda yerləşən 4 mərtəbəli mərkəzin ümumi sahəsi 4405 kvadrat metrdir. Modern və konstruktiv üslubda layihələndirilən mərkəzdə 120 nəfərə yaxın işçi heyəti çalışacaq və könüllü dost proqramı üzrə 50 nəfər könüllü fəaliyyət göstərəcək. Burada gün ərzində 650-700 nəfərə yaxın vətəndaşa xidmətin göstərilməsi nəzərdə tutulur. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 17 gündür davam edir. Aksiya iştirakçıları yataqların qanunsuz istismarı əleyhinə şüarlar səsləndirir. Rusiya sülh məramlarının komandanı Andrey Volkovla görüş tələb edirlər. Aldığımız ən son məlumata görə Rusiya sülh məramlı kontingentinə məxsus daha 2 yük, 1 minik avtomobilindən ibarət təminat kərvanı Xankəndidən Laçın istiqamətinə keçib. Ürək əməliyyatı etdirmək istəyənlərə ürək açan xəbərimiz var. Tezliklə kardioloji xidmətlərlə bağlı xərclər dövlət tərəfindən qarşılanacaq. İcbari tibbi sığorta zərfində 2500-dən artıq xidmətlər içərisində bu növ əməliyyatlar da nəzərə alınıb. Bir yaş 7 aylıq Nuray İskəndərova. Bu qızcığaz bir il əvvəl açıq ürək əməliyyatı keçirib. Atası bildirir ki, Nurayın ürəyində təcili olaraq ikinci əməliyyatı icra olunmalıdır. Gün keçdikcə də uşağın vəziyyəti xaraplaşır, pisə gedir yəni. Bu təcili əməliyyat olunmalıdır. Nura kimi təcili ürək əməliyyatına ehtiyacı olan bir çox körpə var. İcbari Tibbi Sığorta Dövlət Agentliyindən verilən məlumata görə tezliklə xidmət zərfində kardioloji xidmətlərlə bağlı bəzi yeniliklər nəzərdə tutulur. Bu yeni layihəyə əsasən xidmətlər zərfinə yeni 700-ə yaxın yeni tibbi xidmətin daxil olması nəzərdə tutulub. Bu tibbi xidmətlər əsasən travmatoloji, oftalmoloji, kardioloji istiqamətləri əhatə edir. Onu da deyim ki, mövcud xidmətlər zərfində kardioloji istiqamət onsuz da kifayət qədər geniş əhatə olunmuşdur. Demək olar ki, bu sahə üzrə göstərilən tibbi xidmətlərin 70-80% xidmətlər zərfinə daxil edir. Amma buna baxmayaraq bu əhatə dairəsi daha da genişləndirilir. O cümlədən xoş qəssəli yeni törəmələrin cərrahi müalicəsi də xidmətlər zərfinə daxil olacaqdır. Yeni layihəyə əsasən xidmətlər zərfinə anadan gəlmə ürək qüsurlarının müalicəsi, ürək qapaqlarının dəyişdirilməsi və qapalı ürək əməliyyatlarının da daxil edilməsi planlaşdırılır. Ümid edirik ki, Nuray İskəndərovanın həyatını xilas edəcək ürək əməliyyatı da həmin xidmətlərdən biri olacaq. Yeni Azərbaycan Partiyasının üzvləri talasemiya xəstələri üçün qan verib. 300 nəfərə yaxın partiya üzvünün iştirakı ilə təşkil olunan aksiyada toplanan qan irsi qan xəstəliklərindən əziyyət çəkən insanların ehtiyacı üçün istifadə olunacaq.
Qan vermə aktasında 18-65 yaş arası bütün şəxslər iştirak edə bilərlər. Qana daim ehtiyacı var. Qan heç bir dərman preparatları ilə əvəz oluna bilməz. Bizim ölkəmizdə hal-hazırda 1500-ə yaxın talasemiya xəstəliyindən əziyyət çəkən pasiyentlərimiz vardır ki, onlar da 2-3 həftədən bir qan transfuziyası edirlər. Yeni ilə sayılı günlər qalmasına baxmayaraq, Şamaxıda olan otel və istirahat mərkəzlərindəki yerlərin əksəriyyəti artıq bron edilib. Qiymətlər isə od tutub yanır. Adi günlərdə 200-250 manat arasında dəyişən qiymətlər 31 dekabr 1 yanvar tarixləri üçün 1000 manatdan yuxarı qalxıb. Əməkdaşlarımızın hazırladığı sujeti təqdim edirik. Yeni il paytaxtdan kənarda, eyni zamanda paytaxta ən yaxın rayonlardan biri olan Şamaxıda keçirmək istəyənlərin cibində 1500-3000 manat olmalıdır. Bu məbləğ 5 ulduzlu otellərə aiddir. Qiymətdə qala gecəsi, xüsusi əyləncəli şov proqram və menyu daxildir. Amma daha az büdcə ilə istirahat etmək istəyənlər üçün alternativ variantlar da var. Bayram günlərini fürsət bilən bir çox yerli və xarici turistlərin üst tutacağı rayonlardan biri də Türk dünyasının turizm paytaxtı seçilən Şamaxı olacaq. Bölgəyə üst tutan turistlər ekoturizm, kənd turizmi, eləcə də otelçilik turizmindən, yəni burada yaradılan şəraitdən faydalana biləcəklər. Artıq bayram günlərinə, sayılı günlər qalmasına baxmayaraq, bir çox yerlər qonaqlar tərəfindən bron edilib. Buna baxmayaraq, hələ də bəzi otel və mehmanxanalar turistlərin yolunu gözləyir. Qiymətlər istirahat mərkəzi və otelin təklif etdiyi xidmətə əsasən dəyişir. Müraciətlərə gəldikdə yerlərin bron edilməsinə çoxdan başlanılıb. Adi günlərdə otaqlarımızın qiyməti bir nəfər üçün 50 manat nəzərdə tutulurdusa, bayram günü ilə əlaqədar olaraq bir nəfər üçün 100 manat nəzərdə tutulur. Bunun səbəbi isə otelimizdə qala gecəsinin təşkil olunması, əyləncəli şov proqram və milli Avropa mətbəxinin qonaqlara təklif olunmasıdır. Oxşar vəziyyət başqa otel və restoranlarda da yaşanır. Belə ki, adi günlərdə 2 nəfərlik otağın qiyməti 50-100 manat arasında dəyişirdisə, hazırda bu rəqəm 100-200 manatdır. Qidalanma xaric. Obyektlərlə bərabər olaraq bizim turistlərə xidmət göstərən kənd evlərimiz də mövcuddur ki, bu Şamaxının Nağaraxana, Çıxıryurd, Avaxıl, Dəmirçi və Pirquyu zonasına yaxın olan kəndlərimizdə həmən bu evlər mövcuddur. Bütün bu yaradılan şəraitləri nəzərə alaraq biz əminik ki, Şamaxıya üst tutan turistlər bu yeni il tətilindən çox razı qayıdacaqlar. Kənd evlərinin qiymətinə gəlincə, bu məbləğ şəraitdən asılı olaraq 100-250 manat arasında dəyişir. Qeyd edək ki, yeni ilə Şamaxıda qarşılamaq arzusunda olan qonaqlar arasında yerli turistlərlə yanaşı əcnəbilər də var. Üstəlik təkcə otellər deyil, şəhərin küçə və prospektləri də bayrama hazırdır. Rəşad Rəşidov, Tərlan Salahov, Toğrul Məmmədov, İTV Xəbər, Şamaxı. Bəli, otellərdə dincəlmək üçün hər cür şərait yaradılsa da, Avropada isə otellərdə xidmətdən imtina edilir. Belə ki, Fransada xizək kurortlarının 70% fəaliyyətini davam etdirməkdə çətinlik çəkir. Buna səbəb isə qarın az yağmasıdır. Bu, ölkədə dekabr ayı üçün gözlənilməyən vəziyyətdir. Bildirilib ki, soyuq həftələrdən sonra anomal isti yaşanıb. Ləğv olunan uçuşlar saatlarla gözləyən insanlar. Amerika Birləşmiş Ştatlarının əksər hava limanlarında hazırda bu mənzərə hökm sürür. Yollarda isə hərəkət mümkünsüzdür. Bir sözlə, təbiət Birləşmiş Ştatları sınağa çəkməkdə davam edir. 60-dan çox insan isə bu sınaqdan sağ çıxa bilməyib. Amerika Birləşmiş Ştatları güclü qar çovğunundan sonra hələ də özünə gələ bilmir. Demək olar ki, bütün ölkə ərazisində əhatə edən çovğun milyonlarla insanın gündəlik həyat ritmini, eləcə də bayram planını pozub. Xüsusilə hava və quru nəqliyyatının işi iflic olub. Təkcə bir gündə 5000-ə yaxın uçuş ləğv edilib. Ümumilikdə isə son 4 gündə 15000-ədək reys yerinə yetirilməyib. Bəzi uçuşlar gecikmələrlə həyata keçirilib ki, nəticədə 10 minlərlə insan saatlarla hava limanında gözləməli olub. Yollar isə tərk edilmiş avtomobillərlə doldu. Qar və dondurucu soyuqlar səbəbindən bəzi şəhərlər ruhlar şəhərini xatırladır. Boş küçələr qar altında qalmış avtomobillər, buz bağlamış canlılar.
Anormal soyuqlarda həlak olanların sayı ilə bağlı son rəqəmlər də açıqlanıb. Məlumata görə 100 illiyin çoxuna elan edilən siklon artıq 60-dan çox insanın həyatına son qoyub. Onların çoxu yolda qalan şəxsi avtomobillərində donaraq ölənlərdir. Yolların qarla örtülməsi xilasedicilərin və təcili tibbi yardım xidmətlərinin mənzil başına vaxtında çatmasını çətinləşdirib. Okean otayındakı təbiətin sınağı Çində də insanları sınağa çəkir. Çinin mərkəzi hissəsində yerləşən Henan əyalətində 200-dən çox avtomobilin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəzada bir nəfər ölüb. Hadisəyə Çinçou şəhəri yaxınlığında qatı duman səbəb olub. Polislər, xilasedicilər və yerli administrasiyanın nümayəndələri hadisə yerinə cəlb edilib. Qəza nəticəsində yolda uzun tıxac yaranıb. 2022-ci ildə Amerika Birləşmiş Ştatlarında baş verən müxtəlif atışma hadisələri 43 mindən çox insanın həyatına son qoyub. Statistika Gun Violence Archive tərəfindən paylaşılıb. Həmin insidentlər zamanı 1600-dən çox az yaşlı şəxs həlak olub. Həmçinin bildirilib ki, təxminən 38 min nəfər yaralanıb. Çin və Rusiya Dəniz Qarşılığı 2022 adlı hərbi dəniz təlimlərinə başa çatdırıb. Təlimlər 7 gün çəkib. Məlumata əsasən, qayıqlara qarşı əməliyyatlar və hava hücumundan müdafiə tapşırıqları işlənilib. Manevrlər Şərqi Çin dənizində keçirilib. Çin məsafədən zondlanma peykini uğurla orbitə buraxıb. Buraxılış Taiyun kosmodromundan həyata keçirilib. Kosmik gəmi torpaq ehtiyatlarını öyrənmək üçün istifadə olunacaq. Bundan əlavə, peyk şəhər salma təbii fəlakətlərin qarşısının alınmasında da kömək göstərəcək. Və sonda, İstanbulda Əhməd Cavadın anadan olmasının 130 illiyinə həsr olunmuş tədbir keçirilib. Çıxış edənlər Sovet rejiminin represiya qurbanı olmuş şairin həyatı və yaradıcılığı barədə danışıblar. Onun şeirlərində və məqalələrində dövrün aktual məsələlərini işıqlandırdığına, türk xalqına məhəbbət hissini tərənnüm etdiyinə diqqət çəkilib. Əhməd Cavadın əsərlərinin təkcə Azərbaycanda deyil, Türk dünyasında da çox sevildiyi Çırpınırdın Qaradəniz şeirinin Türkiyədə ən çox Yol Ver Türkün bayrağını adı ilə məşhur olduğu nəzərə çatdırılıb. Tədbirdə Əhməd Cavadın həyatından bəhs edən Susmaram sənədli filmi və şairin foto şəkillərindən ibarət sərgi təşkil olunub. Əhməd Cavadın 130 illiyinə həsr olunmuş Türkiyə-Azərbaycan Dərnəklər Federasiyonunun rəhbərliyi altında Xarı Bülbül Azərbaycan Vizyon Teatr Dərnəyi. Biz burada bugün bir sərgi açırıq və eyni zamanda da teatr olaraq bir Əhməd Cavad Gönül Adamı adlı teatr oyunu hazırladıq. Rejissorumuz Dr. Minə Bayraqeri və oyuncularımız. İTV Xəbər burada yekunlaşır. Sağ olun, salamat qalın.